Salam. Salamun əleyküm, hörmətlən vətənlərim, azərbaycanlılar. Sizi Skripal aeroportundan salamlayıram. Bir dedim, biraz söhbət eləyim uçuşdan qabaq. Bir şad xəbərim var ki, bu yaxınlarda o bozarmış kardinal, boz kardinal deyirdilər, bozarmış deyirdilər. İndi də İlham Əliyev onu nakavta saldı, söz aldı. Ramiz Mehdiyev öləcək bu yaxınlarda. Fatihəsini verəcəyik. İndi mən bu xəbəri verəndən sonra gedib Ramiz Mehdiyevi iynələyəcəklər ki, iğnədən durmadan vuracaqlar ya da ki, Heydər Əliyev kimi basacaqlar Xaladeniyə ki, bəs Orduxanın sözü düz çıxmasın. Nə olur olsun, onun sözü düz çıxmasın. Ramizi iğnəliyin bir 5-6 ay daha çox yaşasın. Amma Ramiz öləcək. Əslində, ham öləcək, mən də öləcəm. Ölməyən yoxdur. Ölümdən qorxmayın. Amma yaşayanda kişi kimi yaşayın. Qeyrətli yaşayın. Şərəfli yaşayın. Alverə çevirməyin həyatınızı. Bu həyatı Allah sizə verib ki, onu qürurla, şərəflə, ləyaqətlə yaşayasınız. Uçuram Maltaya. Maltada bilirsiniz də, Daphne Caruso-nu öldürdülər. Əliyevlərin və Malta hökumətinin korrupsiyasının üstünə çöktüyü üçün şərəfli jurnalist idi, ləyaqətli jurnalist idi. Şərəfsizlər, ləyaqətsizlər, quldurlar öz ölkələrinə, vətənlərinə, dövlətlərinə xəyanət edib, dövlətin pulunu, malını talan edənlər öldürdülər onu, partlatdılar. Mən də gedirəm o Rövnak Dongli ilə İlham Xudayar Zəhrimarovun Azərbaycandan oğurladığı pulları. Arxamdakı, dedim bəs ki, Nelson Mandela da, Heydər Əliyevi bizə bəziləri Nelson Mandela kimi soxuşdurmaq istəyirlər. Güya ki, bu olub dünyanın ən demokrat, kommunisti, KGB generalı, KGB agenti. İlham pisti. Yadınızdadır, Heydər öl olan vaxtı anekdot gəzirdi ki, İlham Əliyev gedir Heydərin qəbrinin üstünə, görür ki, hamı söhür Heydərə. Bu deyir, indi mən sizin başınıza elə oyun açacam ki, Heydərə dua oxuyasınız. İndi o baş verir. İndi o hadisələr baş verir ki, bəs Heydərə dua oxuyun. Ki, İlham pisti, Heydər yaxşı idi. Onun vaxtında parlamentdə oturmaq normal seçkilərlə baş verirmiş, xalq seçirmiş. Kim istəsə parlamentdə otura bilirmiş, kim istəsə müxalifət ola bilirmiş. Amma bir şərtlə ki, hakimiyyətə gəlməyin. Müxalifət olun, nə eləyirsiniz eləyin, Heydər Əliyevin hakimiyyətinə göz dikməyin. Bunu da ki, danışıq demirlər. Bu sadəcə hava ilə uçan simsiz, səssiz, ultra zvuklar deyirlər, ultra səslər gedirmiş ki, müxalifətçiliyinizi eləyin. Dünənləri bir şey, video paylaşmışam, onun altında qırışma gedir. Siz müxalifətçiliyinizi edin, amma hakimiyyətə göz deyməyin. Bu Heydər Əliyevin vaxtındaymış, bu danışıq deyilmiş, bu elə-belə söhbətmiş. İndi hamma danışıqlar gedir İlham Əliyevlə, bu Xudayar Zəhrimarovla, hansı ki düzgün deyil. Çünki bu rejimin rejimliyini sübut etmək üçün hər hansı bir danışığa getmək, bunların legitimliyini tanıtmaq və bunların demokrat olmasını dünyaya göstərməkdir. Düzgün hərəkət deyil heç kim üçün. İlham Əliyev diktatordur, onun dədəsi Heydər Əliyev, KGB generalı diktatordur. Bunu da bilin. İstəsəniz canlı yayımımızı da paylaşın. Bugün də Azərbaycanda oğurluq, quldurluq dövlət məmurları tərəfindən açıq şəkildə baş verir. Gedirəm mən də Maltada o Azərbaycanın başı bəlalı pullarını axtarmağa. Bəlkə Rövnak Abdullayevin oğlu, o Dongli Lox
Loh bilirsiniz da nə deməkdir? Loh rus sözüdür. Ha, yəni lapuq. Lapuq oğlunun itirdiyi 2 milyon funt sterlinə başa gələn saatını da bəlkə oralarda tapdım. Ha, belə sallayaram deyərəm ki, İlham Əliyev. Yəni görün buralarda bir saat dükanı varsa, biz de burada var, var, var. Ha. Vaçesen cevəleri. Ümid varam ki Rövnək Donqilinin oğlunun bu Hamza Arvad saatı da hanımlara aid saatdir. Ich mach wel hier filmen, doch? Ich mach wel hier filmen? Ja? Nein, nein, nicht Juli, aber ich wohne dure Orloge. Wir haben einen Diktator, der hat 2 Millionen Euro besteden für ein Orloge für seinen Sohn. Und 2 Monate später, der Orloge war gestohlen. Dükkanda işleyen hanımlara biraz göstermek dedim ki yani bizim Rövnək Abdullayev'in oğlu 2 milyon dollarlık saat almıştı özüne. Bir dakika en pahalı saatler harda. Var zeyinde dür işte orlojiz. İlk film mesela for. Ha. Bura en pahalı saatlerdi. Görün kıymet neyse. Burada ne var? 71 bin, 80 bin. Yani 71 bin, 80 bin saat. Bu saattir sende. Cemaat 2 milyonluk saat alır. Ha. Neyse. Bu dükkanda 2 milyon dollarlık, 2 milyon avroluk saat yoktu. Çıkıram kenara. Ha. İnsanlara diyorum ki yani bizim Rövnək Abdullayev. Bedankor. Ha. Neyse. Malta'da aktaracıyım. Birden diyorum ki o 2 milyon dollarlık saati da tapsam göstereceğim size. Ha. Bir iki gün biraz sizi narahat etmeyeceğim. İlham Əliyev deyilən Donqilisinin pulları dünyadadır. Dünyanı gəzir. Biz de çalışmalıyıq ki, onlara imkan verməyək ki, Azərbaycanın varını, dövlətini dağıdıb talan etsinlər. Ləzzət eləmir, hə? Bəzi insanlara ləzzət eləmir. Mən deyəndə ki, İlham Əliyevlə Dagavora gedirlər, nə bilim, Heydərlə Dagavora getmişdilər. Dagavor deyəndə danışıqlar da, yəni. Ha, Rusça deyəndə nə olur ki, güya Azərbaycan bu saatı 90% Rusça danışır. Ruska yazış nə olublar? Ha, bəziləri də deyirlər ki, Rusça danışma. Rusça danışanda nə olacaq ki? Heydər Əliyevin sülaləsinin hamısı evinin içində Rusça danışmır. İlham Əliyev, Mehriban Əliyeva. Ha, Rus dillidirlər də bunlar hamısı. Özdə Rus dilində nə var ki, nə problem var ki? Yüzillərdir Ruslarla yan yana yaşayır. Elə bunu çatdırmaq istədim sizə. Ha, heç kimlə dagavora getməyin, danışıqlara getməyin hakimiyyətlə. Danışıqlar ancaq o vaxt olacaq ki, Azərbaycanda inqilab baş verəcək. İlham Əliyevin belin qıracıyıq. Ha, onda deyəsiniz ki, ha, danışıqlara getmək lazımdır. Çünki vətənimizi bu sülalədən xilas etmək lazımdır. Bu günlərdə hələ ki, İlham diktavat eləyir. Diktovka İlhamdan gəlir. Yəni, İlham söylüyür, hamı yerinə yetirir. Ha, Mehribandakı heç də bunlar öz keflərindədirlər. Sizə Skipol aeroportundan salamlar söylüyürəm. Ha, uçuram Maltaya. Maltada biraz dincələn, biraz da Malta hökumətinin İlham Əliyev hökuməti ilə necə Azərbaycanı talan etdiyini, pulları dağıtdığını biraz araşdıracağım özüm üçün. Mənə lazım deyil. Mən dünya şöhrətli jurnalist deyiləm, araşdıram. Amma bir şey də deyəcəm ki, İlham Əliyev göndərib bu yeni səfiri Hollandiyaya Fikrət Axundovu, bu DTX agentidir. Şəxsən mənə çatan xəbərə görə göndərib mənim üstümə. Hə, bir dənə də status yazacağım bununla bağlı. İlham Əliyev onu bil ki, çakkalların dişi aslana batmaz. Ha, çakal çukalı aslanların üstüne gönderme. Çakal çukal ancak aslanın ovladığı ovdan kırım gırtık alarsa onu yiyer. Bildin mi? Bəli.
Qırımqırtı yerə tökülənin aslanın ovunun qırımqırtısını yiyər çaqqal çuqqallar. Sən Fikrət Axundov çaqqalını mənim üstümə göndərməklə böyük səhv eləmişsən. Bunu yadında saxla. Canlı yayımımızı paylaşmağı unutmayın. Təşəkkür edirəm izlədiyiniz üçün. Bu qədər.